Azərbaycanın kino tarixi 1898-ci ildən başlayır. Həmin il avqustun 2-də Anton Mişonun çəkdikdiyi ilk film Balahanda neft fəntanı Bakıda nümayiş etdirilib. Sonrakı illərdə Üzeyir Hacıbəyovun Arşınmalan operettası o Olmasın bu olsun əsəri ekranlaşdırılıb. Sovet dövründə Azərbaycanda istehsal olunan filmlərin sırasında Dədə Qorqud, Nəsimi, Bəxtiyar kimi sevilən filmlərimiz var. Hazırda ölkədə yeni filmlər çəkilməkdədir. Bu filmlərdə müxtəlif rollar canlandıran Tərəqqi medalına layiq görülmüş əməkdar aktyor Təvəkkül Əliyev Milli Kino Günü müsahibimiz oldu. Teatr və kino aktyoru milli filmlərimizin möhtəşəmliyindən, aktyor işindən və filmlərin məğzindən söhbət açdı. Mən özüm elə Bir Cavadxan filmində çəkildimişəm, İbrahimxan oynamışam. E, i̇ndi bir bir ayollar Əli və Nino televizya e, bədii filmi çəkilir. Mən orada Zeynəb Təğiyev obrazını canlandırmışam. Mən özüm baxdım bu iş prosesinə, çox gözəldi. Azərbaycan Kino Studiyasında aktyorların həvəslə işlədiyini bildirən əməkdar artist bu sahədəki problemlərdən də danışdı. Xalq adətən türk filmlərinə baxırlar, türk seriallarına. Nəsə pessimist xalq, xalq bizim izləyici ağlamaq istəyir, kədərlənmək istəyir. Yəni düşünmək istəmir. Amma Bizim ssenaristlər gözəl ssenarilər yazırlar. Çox maraqlı ssenarilər yazırlar. Qeyd edək ki, dövlət büdcəsindən Azərbaycanda kino çəkilişlərinə 2000-ci ildə 600 min, 2005-ci ildə 1 milyon 400 min, 2007-ci ildə isə 3 milyon 300 min manat vəsait ayrılıb. Həmin vəsaitlər hesabına bədii, sənədli və ciciqi filmləri çəkilib. Nuranə Tərlanqız və Vüsal Ələkbərov, Lənkəran